Ana mənə layladı. Qəribsəmişəm sənsiz. Gəl mənə də can söylə sığal çəkdirlərimə, həsrət əməllərinə. Barmağının ruhunu, gözlərinin rəngini, qəlbinin istisini ruhuma çəkim mən də. Can söylə, can söylə gəl balana. Saçlar ağarır ana, dünya qaralır ana, yollara qar səpilir, dünyam donur soyuqdan, ömrüm talanır ana. Gəl mənə də can söylə, ölüm sənin qoynunda, gələ bilməsəm əgər mənə isti yer saxla, torpaq altda qoynunda. Orda mənə layladı, can söylə əzizlənim, dünyanın kədərindən qoy qoynunda gizlənim. Ana, ana, mənə layladı, ana, mənə layladı, layladı, nə olar?